Allah Resulü buyurur ki, vaktiyle bir nefer mütləq sədəqə verəcəyəm dedi. Gecə sədəqəsini götürüb evindən çıxdı və bilmədən onu bir oğruya verdi. Ertəsi gün cəmaat arasında belə bir dedikodu gəzməyə başladı. Təəccüblüdür, bu gecə bir oğruya sədəqə verilir. Sədəqə verən adam, Allahım sənə həmd olsun, yenə də mən mütləq sədəqə verəcəyəm dedi. Sədəqəni götürüb evdən çıxdı və onu bir fahişəyə, yəni əxlaqsız qadına verdi. Ertəsi gün yenə cəmaat arasında dedikodu yayıldı. Belə şey olmaz. Bu gecə bir fahişəyə, yəni əxlaqsıza sədəqə verilib. Sədəqə verən adam, Allahım, bir fahişəyə sədəqə verdiyim üçün sənə həmd olsun. Mütləq yenə verəcəyim deyir. Gecə yenə sədəqə niyyəti ilə çıxır. Bu dəfə də qarşısına bir zəngin, varlı keçir, həmən sədəqəni varlının əlinə qoyur. Ertəsi gün yenə eyni dedikodu ilə cəmaat, bu gecə varlı bir adama sədəqə verilib deyə danışmağa başlandı. Adam oğruya, fahişəyə və varlıya sədəqə verdiyim üçün Allahım sənə həmd olsun dedi. Həmən adam yuxusunda bu halı görür. Yəni, yuxuda bu şey ərz olunur. Oğruya verdiyin sədəqə bəlkə onu utandırıb etdiyi oğurluqdan vaz keçirəcəkdir. Bəlkə fahişəyə verdiyin sədəqə onu əməlindən çəkilib iffətli bir qadın edəcəkdir. Varlıya verdiyin sədəqə isə bəlkə onu utandırıb əlində olanları Allah yolunda xərcləməyə təşviq edəcəkdir. Buyurur Allah Rəsulü sallallahu aleyhi ve sellem. İmam Buxari, Müslüm rəvayət eləyir.